bugünkü gündə hər hansı bir bayramla əlaqəli, hər hansı bir xoş günlə əlaqəli söz demək hər adama nəsib olmur və mənə nəsib olubsa qürur hissi keçirirəm, nə mənadır. İndi həmişə şuar kimi olan bir sözümüz ki var, deməli, yumruq kimi birləşdik, sözümüz bir oldu, torpaqlarımız azad oldu. Artıq yaralarının müəyyən hissəsi sağalmış bir ölkənin vətəndaşları kimi təbrikə də qoşula bilirik, xoş sözlər də deyə bilirik. Mən müharibə vaxtı, 1-ci Qarabağ müharibəsində ən çox əzab çəkdiyim nə olurdu? Elə bilirdim ki, Şuşa verildi, 3 aydan sonra Şuşa qayıdacaq. Amma illər keçdikcə, o 30 il ki gəldikcə, ümidlərin azaldığı bir dövrdə müharibə başladı sözündə sevindiyimlə ağlamışam ki, müharibə nə yaxşı başladı. Belə bir ölkənin artıq vətəndaşı kimi qürur hissi keçirirsən ki, dünyanın hər yerində Azərbaycan ordusu, Azərbaycan xalqı, milləti o bir yumruq kimi birləşmə söhbəti oldu. Burada öz sözünü dedi. Bununla başqa tərəf. Amma çox gözəli də odur ki, onları o səviyyədə ortalığa çıxardan bizim yazarlarımız olsun, qabartsınlar. Çünki xaçpərəstlər deyim də, belə pis çıxmasın, ne sözüm. Onlar bir balaca kiçiyi o qədər ətrafını bəziyyət böyüdürlər ki, amma bugünkü gündə Şuşanın gözümlə gördüyüm yerlərdən danışıram, müharibədən əvvəl də sonra da. Onu öz qanı canı bahasına ki, azad eləmiş oğullar var. Onların keçdiyi o yollara, o yarım metr məsafəsini hansı zülümlə qalxdıqlarını təsəvvürünə gətirsinlər və belə bir ölkənin onu dünyaya gətirmiş anaların xətrinə bu uşaqların o mübarizliyini, o qələbəsini dünyaya səs salacaq bir əsər şəklində ortalığa çıxarsınlar. İstər onun dram əsəri olsun, istəyirsən onun bədii əsəri olsun. Bugünkü gündə Azərbaycan qadınına xoş söz deməyə o qədər əsasım var ki. Birincisi, Azərbaycan qadını, türk qadını həmişə yoldaşının yanında olan qadın olubdu. Yoldaşından qarşıya keçən qadın olmayıbdı. Yoldaşını kölgədə qoyan qadın olmayıbdı. Onun pis günündə onun dayağı olubdu. Azərbaycan kişisi, türk kişisi bir döyüşə gedəndə arxada özü qeyrətdə, özü qabiliyyətdə qadını qoyub, ailəsini ona tapşırıb gedibdi. Yəni ki, Nüsrət Kəsəməlinin bir sözü var, deyir ki, anası ana haqqında yazanda deyir ki, bir nəslin, şeirin hamısını demirəm, bir nəslin taliyi deyin doğmalar, niyə yad qızına tapşırıldı bəs, əgər anama yad qızı deyilirdisə. Bunlar hardan qaynaqlanır hamısı? Bizim nənələrimiz, bizim analarımız, mən öz nənəmlə danışıram. Mənim bugün 75 yaşım var. Mən gördüyüm nənənin düşmənin əlinə onun qaçaq oğlu, qardaşı keçməsin deyin, belini bağlayıb qardaşının meydinin üstündən keçən qadın görmüşəm. Mənim yanımda o nənələr olubdu. Ki bilməsin ki, meydinə əzab verərlər. O qadınlar ki, var ki, oğlanlarını müharibəyə göndərdilər. Onların hesabına, onlar qalib oldular, onlar canlarını verdilər, onlar şəhid oldular, onlar qazi oldular. Bugünkü gündə bütün təbrikləri, bəli, mən bütün təbrikləri yalnız o analara ünvanlaya bilərəm. O cür oğulları yetişdirən, müharibənin bəzi tərəflərinin istifadə edib özünü təqdim edənlərdən danışmıram mən. O əzabı yaşamış, bir dənə iynə itir, hər yeri gəzirsən. Analara onların gözü yoldan yığılsın deyin, atalar bu tabutun içinə bir daş parçası da olsa qoyun, verim, aparım, o mənim yoldaşım sakitləşsin yola çıxmaqdan. Bunların hamısı o qədər bizdə bu dəqiqə mövzular yaranıbdır ki, amma necə yaxınlaşmalsan ona. Bu baxımdan yenə deyirəm, sözümün əvvəlində də, axırında da deyirəm ki, bütün təbriklər, mən Azərbaycandan danışıram, öz ölkəmdən danışıram. Bugünkü gündə əgər təbrik olunursa, o qadınlara düşür. Mən, məsələn, müharibə ilə əlaqəli, öz işimlə əlaqəli, 1-ci Qarabağ müharibəsində də, 2-cidə də nəyi bacarmışamsa onunla addım atmışam. Ki, bu şəhid bacısıdır, bu şəhid yoldaşıdır, bu şəhid balasıdır. Yəni, bunların qəlbini nə qədər ovutsaq da, yenə azdır. Bu cür, yəni, onun maddiyyəti var, onun mənəviyyəti var. Bəzən bir xoş sözünlə onların könlünü alırsan. İndi müharibə mövzusundan çıxaq. Azərbaycan qadını bugünkü gündə cəmiyyətdə öz sözünü deməyə bacaran qadındır. Bir dəfə bir yazarın bir sözünü yaxşı eşitdim, dedi ki, hanı o obraz ki, biz onu yaradaq.
Mənə elə gəlir ki, əgər axtarsaq o obraz var, onu tapmaq lazımdır. Heç bir o cür xarakterli adam, yəni mənəviyyatı, üzr istəyirəm, namusu, qeyrəti, biliyi, savadı hamısı yerində olsun, o car çəkməz, o özünü reklam eləməz. O həmişə pünhan olar, o axtarılar, tapılar və o əsərlər yaranar. Mən müqayisə üçün ürəkli deyirəm ki, mən oxuyuram, Anna Karenina da oxumuşam, Janna Dark da oxumuşam. Eləmi? Türk qadınlarının həyatını da oxumuşam. Mənim gəldiyim qənaət onu göstərir ki, ilahi, mən nə yaxşı Azərbaycanlıyam. Bir qadın kimi deyirəm, bu prezidentimizin sözüdür ki, ulu öndərin ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Mən bir qadın kimi fəxrimi oradan gətirirəm ki, danışanda uzun dilimiz olan analarımız var, nənələrimiz var. Saçını deyir, süpürgə eləyən, ağ saçını qara hörən analarımız var. Bu qadınlara hər şeyin gözəli yaraşır. Bu qadınlar cəmiyyətdə əgər öz karyerasını quran qadın varsa, biz ona kömək eləməliyik, onun yolunu açmalıyıq, ona səddər çəkməməliyik. Yəni, sən qadınsan, evdə oturmasan, xeyr. Nətər olur ki, dünyasını kişi dəyişəndə o qadın yalnız o kişinin ruhunu, ona səcdə eləyir, o uşaqları, balalarını böyüdür, gətirir cəmiyyətə verir. O vermədi mi? Lap yaxşıdır, əlində imkanı olsun, öz biznesini yaratsın, bu dəqiqə qapılar açıqdır, qabiliyyət istəyir. Sən əgər corab toxuyursansa, sən əgər şəkil çəkirsənsə, sən əgər çörək bişirirsənsə, bu da xırda biznesin sahələridir. Bundan sənə, mən millətimdə qorxduğum həmişə nə olurdu? Ələbaxımlıq. Ələbaxım olmasın insanlar. Qadınlarımız ələbaxım olmasınlar. Bugün əgər şöhrətli geyinmək, çox bəzəkli üzəkdən sənə nəsib olmuyorsa, sən onun elə yolunu tapmalısan ki, o sadə geyiminlə, sadə deyir, həyatınla çoxlarına örnək ola bilərsən. Mən istəyərəm ki, indiki cavanlarımız, bax, birisi dətəri, cəmiyyət elə bir vəziyyətdədir ki, deməli, qütübləşmə söhbəti var, açıq deyirəm mən bunu. Bir tərəfdə çox imkanlı onların balaları, bir tərəfdə imkanı çox çətin olanlar, bir də orta təbəqə var da. Mən bu ortada həmişə qızılı ortanı axtarmışam. İstəyir qadının portretini yaradan da, istəyir bir, hər hansı bir qəhrəmanı ucalda, onun orta həddi. Çünki hər şeyin ifratı gətirir, özü məhvə aparır da. Ona görə də, bax, bu ortada başlamalısan, sənin təhsilin gözəl olmalıdır. Niyə övladına daha çox bəzək düzəyə, daha çox yalancı reklama pul tökürsən, amma onun düzgün təhsilinə, düzgün formalaşmasına yönəltmirsən? Bax, cəmiyyətdəki bu tarazlığı biz gərək gətirək, biz uşaqlara deməyək ki, əşə, bu indiki uşaqlar heç ipə-sapa yatmırlar. Müharibə haqqında gözəl bir söz dedilər, bayaqdan inanmadığımız uşaqlar, o internet balaları getdilər, Qarabağı aldılar. Belə söz deyilir də, xoş sözlərdir. Amma büyünləri cəmiyyətdə cavan qızlarımızın, gəlinlərimizin üzünün deyir, isməti xətrinə, gələcəyimiz xətrinə biz nənələrdən qalan İsmət abır söhbətini ortalığa gətirməliyik. Vallahi ki, bu yaxşı tərəfə aparmayacaqdır. Deyir, o yerdəki qadının ailədən gəldi. Deməli, o istiqaməti dəyişdi, ailə artıq məhvərindən çıxdı. Ölkə də, ailə də bir ölkənin bir hissəsidir də, eləmi? Bir dövlətdir də. Bu baxımdan qorumalıyıq, bunları qorumalıyıq. Görsün, deyirik ki, nənəmiz vaxtıyla cəhrə elirdi. Nə bilim, palaz toxuyurdu, neyinirdi, bunun nə hepsi idi ki, büyünləri gətirmiş yolları muzeylərə qoymuşuq. Amma bugün imkan var ki, yenə də o Şuşanın alınmasının naxışlarını qəbələrə gətirəsən, onu toxuyan öz qızların olsun və onlar da sənin öz ölkəndə yayılsın. Başqası heç onun qədrini bilməyəcəkdir. Elə? Yaşatmaq üçün yaratmalıyıq. Köhnənin üstündə oturmaq yox, irəliyə baxmalıyıq. İrəliyə baxmasan, sən geriyə və yanlara baxarsansa, heç nə qazanmayasan. Amma bünövrədə olanlara istinad eləyib, onun üstündə bazis olsun, onun üstündə üst qurum gedəcəkdir. Bazanı elə tutmasan ki, onun, hər bir binanın yaxşı özülü olmalıdır. Yalancı təriflə, yalancı təbliğatla bir şey eləyə bilməyəcəyik. Biz ayrılmalıyıq, biz qadınlar ayrılmalıdır, biz analar ayrılmalıyıq ki, biz hara gedirik. Mən bir həkim kimi
öz işimdə başladığım işin axırına çatmağını sevən adamım. Və heç vaxt nəyisə eləyəndə onun arxasında fikirləşmirəm ki, bu kimdir, bu nəçidir. Mənə lazımdır ki, bu insandır. Mənim üçün insanın varlığı, çünki Allah Taala insanı yaradanda dedi ki, özüm yaratdığıma özüm vuruldum, elə mi? Ona görə ruh verdi, ona dedi ki, deməli sənin yeryüzünü əşrəf elədim. Bu yaxınlarda Puşkinin bir tanış xanımının öz atasına Puşkinin yazdığı şeiri aparıb təqdim eləməsini oxudum. Deyir ki, ata, indi sən buna nə cavab verirsən? Puşkin yazır ki, məsələn, sən belə yaratdın mənə, bu cür xarakterlərin vardı, amma müəyyən çatmamazlıqları da mənə verdin, onu sən vermişsən, bu mənim günahım deyil. Həmin o din xadimi ona gözəl bir cavab yazır və cavabında deyir ki, Allah Taala sənə hər şeyi verdi, amma ağlı da verdi axı. Ağır üstün gələydi, hissinə qapılmayaydın, hissinə rəhbəri eləyəydin, onda da sən, mən dediyim oladı, deməli, qız deyir ki, mən fikirləşdim ki, atam ona cavab verə bilməyəcək, bu Puşkin də axı, bu belə yazır, xeyir, hər bir yazana da tənqidi yanaşmalıyıq. Deyir, dəryanın gəri içinə yenəsən ki, qızım, onun dibindən xəbərin olasan ki, o gövhərdən bəhrələnəsən, çıxasan üzə. Bu torpağı Allah o qədər münbit yaradıb, o qədər gözəl yaradıb, o qədər zəngin yaradıb. Burada mən acam, mənim imkanım yoxdur, mən bunu qəbul edəmirəm. Kəndə torpağını qoyub, 10 hektar torpağını qoyub, gəlib burada balaca Tifişka Karovkası kimi evdə yaşayıb, mən şəhərdə yaşayam, əqidəsində olan qadını mən qəbul edəmirəm. Əksin, becərsin, zəhməti ilə, alın təri ilə, onda yetişir insanlar. Onda oruç çörək təmiz. Balatasını əgər bu günləri itiribdirsə qadınlar, balata qoymasın. Hər şeyi gözləsin, hər şey hazır gəlsin. Bax, pandemiya da oldu. Dərs verdi, amma dərsdən hamı nəticə çıxarda bilmədi. Bugünkü gündə mən dünya tərəfindən qəbul olunmuş bu bayramdır deyin deyirəm. Amma mənim analarımın, mənim bacılarımın, mənim qızlarımın, xanımlarımın elə gözəl qəhrəmanlıqları olubdur ki, onlar qabardılmağını məsləhət görərəm ki, qoy Azərbaycan öz fərizəsinin ruhunu şad eləmək üçün onda bir-birini təbrik eləsin. Fərizə öldü bizim yolumuzda, bizim balalarımızın yolunda. Eşq, məhəbbət, ismət, ülviyyət rəmzi olan şəkildə getdi. Bax, onu istəyərəm bugün görməyə. Bugünkü gündə hər şeyimiz var. Olanımızı saxlamalıyıq, olanımızı qorumalıyıq. Adam təbrik də eləyəndə, o xoş sözlər deyəndə bir fikirləşir ki, görənsə bu mənə yaraşır. Bax, bunu fikirləş, biraz dərinə getməliyik. Əgər üstlə, bəzək, indiki dövr açığı, bəzək düzək dövrüdür. Birinə bir hədiyə aparırsan. İçindəki nə olmana nasıl olur, ona elə bir forma verilir ki, düzdür, görüntü də yaxşı şeydir. Amma məna kəsb eləmədir axı, mahiyyət yoxdur axı. Məzmunla forma bir-birinə tamam, tamamlamalıdır. Deyir, üstünün qaşı ilə tanınır üzük, eləmi? Əgər deyir, üzük yoxsa qaşı nəyə yarar? Görürsünüz, bax burada da biraz fəlsəfi yanaşsan, hədiyənin dəyəri, üstünün bəzəyi, o hədiyəni sən kim verir, kimə verir, hansı məqsədlə verir? Bunun hamısı əhəmiyyətdir. Ona görə də mən təbriki deyəndə, bu təbriki o insanlar qəbul eləsin ki, onlar ona dəyərlidirlər. Mən bütün Azərbaycan analarının, dünyasını dəyişənlərin Allah ruhunu şad eləsin. Mən həmişə hər şeyi başlayanda, Tanrıdan sonra ikinci Tanrım olan anama deyirəm bu sözləri ki, sənin ruhun məni bağışlasın, bugün əgər mən biraz artıq danışmışamsa, sənin ruhun qarşısında baş əyirəm, sənin simanda bütün Azərbaycan qadınlarının, türk qadınlarının qarşısında baş əyirəm. Bugünkü gündə türk dünyasının oyanması qədər mənim sevindiyim ikinci bir şey yoxdur. Qoy türk tərəf, Qərblə müqayisədə biraz geri olsun, hələ onların mentalitetincə, amma hər şey şərqdən gəlibdir. Təbabətin İbn Sinası olanda Qərbin nəyi var idi? Orta Asiyanın, Azərbaycanın, üzr istəyirəm, kanalizasiyası olanda, onda oxuyun Fransanı, oxuyun, nələr var idi? Niyə biz o dəyərlərimizə sahib çıxmadıq? Quran-ı Kərimə istinad elədilər, oradan elmi işlər yazdılar, çıxdılar ortalığa, Qərbin alimləri çıxdı ortalığa. Bəs biz niyə geri qaldıq? Biz də yalnız xurafa tərəfini götürdük. Başını bağlayıbdı, Quran oxuyur, din adamıdır, bəs də bu cür təqdimatlar. Bizə lazımdır ki,
dinin həmiz tərəfindən, elmi tərəfindən balalarımızı aşılayaq. Mən belə bir dövrümüz var idi. Əgər qız ailə qurdusa, onun orada meydi çıxa bilər, elədimi? Bununla razılaşırsınız bugünkü gündə. Əgər bir narkomanın əlinə düşübdüsə, əgər bir cəmiyyətdə yeri olmayan bir əlinə düşübsə, amma potensialı o qədər yüksəkdir ki, axı o balalarını böyütməlidir, bu cəmiyyətin üçün yetişdirməlidir. Onda hansı yolu tutsun? Yenə təhqirin altında, yenə tənbihin altında mı olsun? Yoxsa mən yenə deyirəm, o qədər burada çalarlar çoxdur ki, və oradan çıxanların da müxtəlif cürdür. Kim hansı yolu tutsun? Olduqca çək, burada resept vermək, burada yolu göstərmək, ağıllı fikirlər demək. Bunlar boş söhbətlərdir. Bəli, cəmiyyət özü, cəmiyyətin təhsili yerində olmalıdır. Təhsil yerində olanda onun ailədən gəlir, eləmi? Ailə ilə birlikdə, sangam, birlikdə, bu işi birlikdə görəndə tərbiyəli uşaqlar gətirdik, cəmiyyətdə hər şey olmalıdır. Cəmiyyətin deyil, əylən tərəfi də var, qalxan tərəfi də var. Amma bunun içərisində bugün resept verəsən ki, bir dənə düstur verəsən ki, bax, cəmiyyəti bununla xilas eləmək olar, yox. Mən, məsələn, indiki cəmiyyətdə sosial sferanın inkişafının əleyhinə olan bir adam deyiləm. Çünki biz təbabətdə elə sahələr var ki, o yeni, deməli, aparaturanın hesabına, yeni metodların hesabına işlərimizi qısa müddətə görürük, yaxşı nəticələr alırıq. Amma bunun içərisində TikToklarla, nə bilim, içəridə olan məişət xoşa gəlməz gülüş yaradan, özdə belə utandırıcı gülüş yaradan şeyləri internetə qoymaqla hara gedir bu cəmiyyət? Haradan danışım mən bunda? Mən bunu izolyasiya eləyə bilmərəm, amma ki, məsələn, bir 500 adamı qoyaq, bir eksperiment aparaq, bunları tamam, bunlardan ayrı xeyir. İnsanın birinci şuuru, əqli, əqidəsi yerində olmalıdır ki, ondan da belə formalaşmış insanlar yaradasan. Ona görə də nə qədər ki, onların sayı artacaq, biz irəli gedəcəyik. Təhsillə də olmalıdır, sağlam. Bəli, bəli, hamısı. Sağlam deyilir, ruhlarda olar, sağlam bədəndə. Ümumiyyətlə, bütün xəstəliklərin oğul, hamısının bir növrəsi beyindən gəlir. Hansı mühitdə yetişdin, hansı mühitdə dünyaya gəldin, qidan nədir, hansı havanı odursan, hansı suyu içirsən, bütün bunların hamısının məğzində gəlir formalaşmış bir insan. Biz, indi müxtəlif nəzəriyyələr var da, insan meymundan əmələ gəldi, insan əvvəl genetikanı axtardılar, nəyə nədirlər. Axı, bizə Allah şuur verdi, elə instinkt onlardadır. Artıq elə bir vəziyyəti gəlibdir ki, instinkti olanlardan geri qalır sənin cəmiyyətində olan adamların çoxu. Bax, bu baxımdan savad, elm ona görə lazımdır ki, çünki elm olan yerdə işıqlar həmişə belə gür yanır. O baxımdan Allah cəmiyyətimizi qorusun. Biz bu cür bugünkü gündəki qələbə qazanmışıq. Onun ruhlarını onun üstündə həqiqətən gələcəyi parlaq olan bir cəmiyyət yaratmalıyıq. O cür qadınlar yetişdirməliyik, qızlar yetişdirməliyik. Bizim, bax, ürək açır. Görürsən, Türkiyədən bir Azərbaycanlı qızın bir uğurunu deyirlər. Uğurlarımıza sevinək bir-birimizin. Yoxsa tez qara yaxmaq, tez nəsə başqa bir şey uydurmaq bizdə olmasın. Oğul, bizdə birisi necədir? Xoş sözü deyəndə bilirsən ki, bunu yaymaqla sən bir neçə adamın da ürəyini açmış olursan. Amma bir bəd xəbərlə, öz bəd fikrinlə, başın taliyyəndəki bəd hadisə ilə onu bölüşdürüb, biraz da onun ağırlığını artırırsın. Amma nə olardı ki, bir saf beynimiz bir saflaşsın, gözümüz bir açılsın, ətrafı bir yaxşı görək. İlahi, sən məni bu ölkədə yaratmışsan, hər şeyim var. Altı qızıl, üçlü qızıl deyir, havası, suyu, hər şeyi gözəl olan bir ölkənin vətəndaşıyam. Sən mənim yoluma o çör-çöpü salma, yolumu açıq gedim, düz gedim və orada qurum, yaradım, kökümdən də ayrılmayım. Mənə öz kökümdən ayrılıb yenilikləri verən mütəxəssis lazım gəlir. Kökünə bağlı olmasan, ailənə bağlı olmasan, onu yarada bilməsən olur. Biz həkim kimi, ginekolog kimi deyirik ki, hansı yaş qrupu, məsələn, 22 yaşından 25 yaşına qədər bu dövrdə, yəni insan orqanizminin, qızın orqanizminin formalaşması, həyata baxışı, bu elə bir dövrdür ki, bu dövrdə dünyaya gətirdiyi uşaqlar da sağlam olurlar. Məsələn, biz götürürük ki,
22 yaş, 23 yaş, o müxtəlif cürdür, hələ bir cür yanaşır. 45 yaşına qədər bunu reproduktiv dövr deyirik. Amma əvvəlində olan ailələrdə uşaqlar arasında xəstəlik də az olur. Qadının da özünün orqanizmində hamiləri ilə əlaqəli xəstəliklər az olur. Bu paralelliyi qorumazsan. Bəli, bəli. Bax, biz darvinizm deyirdi də elə o öz nəzəriyyəsini vermişdi. Mitchell'in öz nəzəriyyəsini vermişdi. Mitchell'in deyirdi ki, biz təbiətdən gözləyə bilmərik, istədiyimizi ondan almalıyıq. Yəni calamalıyıq, yeni növlər yaratmalıyıq. Amma bunun dərininə gedəndə təbii seçmə qədər, təbii qoymuş qanunlar qədər gözəli yoxdur. Cəmiyyət qanunlarını biz insanlar yaradırıq da, amma təbiət qanunları elədir ki, o yeri gələndə silir süpürür aparır, bir sellə aparır. Sonra da o həmin yerdə bir çiçəkli bağ yaradır. Bunu təbiət eləyir bizim üçün. Amma biz onda özümüzü unutduq ki, biz artıq bir dəfə bir iclasda belə bir söhbət oldu, bəli, ki, dedi ki, Alman qızı karyerasını qurudu, neynədi, üzr istəyirəm, müəyyən yaşdan da sonra o eko deyirik ona. Deməli, hamiləlik olması üçün ailə qurudu. Alınmayandadır, ekstra karpalar mayalanma deyirlər. Yəni, bundan istifadə elədi. Mən də orada sözümü dedim ki, mənim amma nənələrim belə məsləhət görmüşdü ki, 22-25 yaşında ailə qurur qızlarımız. Nə pul yığıb həmin vaxtda saxlamır ki, mənim övladım olmasa, mən bu cür övlad sahibi olum. Yəni, bu baxımdan niyə əlimizdə olanları qoyub, sən Allah deyir, ruzini verən o Tanrıdır. Sən Tanrı'na bəh yapışır. Yolunu düz geyir, Tanrı'na yapışır. Əmir Xosrov Dəhləbinin o bir əsəri var. O da Leyli Məcnun yazanlardan biri de deyir ki, o da iki kəlam mənə belə, elə bir həyatımın devizidir. Birində deyir ki, ananın xətirinə dayana qul ol. Çox gözəl misaldır. Dayan kim olmağına nasıl olmayaraq? Ananın qardaşıdır da, onun incə yeridir. Bir de deyir, Tanrı'ya... Tamaha ağa ol, Tanrıya bəndə. Bundan gözəli yoxdur. Peyğəmbərin də deyir ki, beşikdən qəbir evinə qədər öyrən. Lenin də deyirdi, oxu, oxu. Mən bunların hamısı bizdə var. Mən bu paralelliyin tərəfdarıyam. Yoxsa vaxtını keçirdi, kariyer quracaq, xeyr, xeyr. Onları sən biraz az yatasan, sən hamıdan qabaq yuxudan durasan, sən balanı da qarğısını çəkməlisən. Yoldaşının da qayğısını çəkməlisən, özü də, amma yoldaş da yerində olmalıdır ki. Sən o, bəli, onu sevə-sevə eləyəsən. O yuxusuzluqdan, o əzət çəkməkdən, qadın evinin, ümumiyyətlə, belə bir misal var, ümumiyyətlə, ailə başçıları, evin həm nökəridir, fəhləsidir, çölündə ağasıdır. Yəni, sənin kasıb paltarınla heç kim sənə sevməsən, çöldə ağasan, özünün ağasısın, özün özünə hakimsən, evdə də nökərsən. Çünki istər-istəməz, bəli, məsuliyyəti siz ikiniz danışın. Amma daha çoxu qadının üstünə düşür. Onun bəzi işləri, üzr istəyirəm, kişilərdən daha yaxşı bildiyinə görədir bu da. Yemək pişirsən, paltar yosun, neynəsən. Mən primitivliyə getmək istəmirəm, amma məni düz başa düşün. Əgər burada paralellik varsa, onda mən tərəfdarı deyirəm qəti ki, hələ gözlüyüm, kariyerə qurum, ondan sonra ailə qurum yox. Vaxtında ailə qurmağın lap tərəfdarı. Hansı mühitdə bu uşaqlar böyüdü, necə dünyaya gəldilər və onların cəmiyyətin onlara təsiri, onların cəmiyyətə təsiri qarşılıqlıdır. Bizim analarımız onların deməli, dövrünü götürək də, nə bu geniş açıqlıq, dünya bu dəqiqə yumursan ovcumun içərisindədir. Amerikada bir hadisə olubdu, bu qadın o stresi yaşayır burada. Amma ona heç onun adiyyəti yoxdur, öz işi gücü qalıbdır. Birdən buradan biri hər şeyə çıxıb, bəzi verilişlərin qarşısında otururlar saatlarına, görün onun taliyi necə. Ay, balam, öz, dur, evinin işini gör də. Bax, bəli, bəli, bax, bunun təsiridir. Amma bizim nənələrimiz həm deyil, nəhrə çaxlayırdı, həm heyvana baxırdı, həm də onun yediyi qıdanın tərkibindən gəlin danışaq. Yediyi qıdası, bugünkü gənclərimizin o cür qıdalanması varmı? Nə olar ki, hər cür bəzəhli-düzəhli qıda qəbul edə bilərik, o keyfiyyətdə olanı yoxdur. Bəli, sormadır. Bu bir. İkincisi, o ümid ki, var idi.
Axşam olanda evdə oturduq uzaqbaşı. Böyüklə nağıl danışırdı, qulaq asırdım, eləmi? Televizor çıxdı, yaxşı tərəflərini gətirdi, ağıllılar yaxşı tərəfini götürdü. Bəli, insanlar qapı arxasını keçdi, bəli. Bir söz var, deyir ki, internet uzaqları yaxınlaşdırdı, yaxınları uzaqlaşdırdı. Uzaqlaşdırdı. Əvvəllər olan ki, olanlarımız var idi, onların üstünü çox şeydə qələm çəkildi. Amma indiki qızlarda mən o dözümü, bəli, o qüvvəni, o immuniteti görmürəm. Bəzən onların qarşısını sədd çəkə bilməzsən. Məsələn, keysəriyyənin sayının artması. Məsələn, bizim təhlil eləyəndə işimizlə əlaqəli bir şey ortalığa çıxır ki, keysəriyyənin hesabına xəstə uşaqların sayı azaldı, uşaq ölümü azaldı. Bunun bu tərəfi də var. Qadın orqanizminin zərəri, yoxsa nəyi o qadının orqanizminə vurduğu zərəri ölçmək üçün bizim əlimizdə belə bir cihazımız yoxdur, nə zərərini vurur. Bəzən elə travma verir ki, dünyaya uşağı özünü gətirməkdir. Çünki bədəni zəifdir bu adamın. Qadın var ki, 11 övladı var, amma bu adam hamısını özü dünyaya gətiribdir. Burası da var. Məsələn, amma keysəriyyədə deyirik ki, 5-cisini də elədiyim var, amma bundan o tərəfə gedə bilmirsən. Və tərəflərin çox olduğu bir cəmiyyətdəyik. Özümüz üçün hər şeyi dərd edirik. Bu da olsun, o da olsun, o da olsun. Ona görə də çatdıra bilmir də. Bu, hansı ümidlə getsin ki, bir damın altında 10 dənə uşağı böyüdəcəm. Axı, o ümid yoxdur. Ona görə deyir ki, heç olmasa bir uşağı böyüdüm, onu cəmiyyətə yaxşı bir mütəxəssis kimi verim. Bu tərəfində götürməlik lazımdır. Söhbət elə maddiyyatdan getmir, ha? Ona görə... Bəli. Tamam, dəyişibdir. Əsas dəyişməyən insan əqidəsi olsun, kökə bağlılığı olsun, o dəyişməsin. Yadından çıxartmayasan ki, sən Azərbaycanlısan, sən Türk qadınısan. Vasitələr dəyişə bilir. Bəli. Mahiyyət dəyişməsin. Qadınların haqqında o qədər sözdə deyilibdir ki, mən yalnız nəyisə təkrar eləyə bilərəm. Amma bir ana kimi, qadın kimi, nənə kimi, anası, nənəsi çox istirahlardan keçmiş bir insan kimi, gözünün qabağında müharibənin, anaların həyatında yaratdığı dəhşətləri görən bir insan kimi. Mən bircə şey deyərəm ki, siz Allah həmişə deyir, ruzinizi başınızdan töksün. Heç vaxt heç bir qadın başqa qadına baxıb köks ötürməsin. Özünün qiymətini, özünün dəyərini biləsən. Məsələn, bizdə deyirik ki, bizdə əslində belədir, ata vətəndir. Ana vətən sözü gəldi ruslar tərəfdən. Ata vətəndir. Amma ata yurdudur. Amma evdə istiliyi yaradan ana oldu. Bax, nə arzulayaraq? Birincisi, Tanrı sizin qarşınıza özünüzə bab olan, paraleliyi pozulmayan ailə qismət eləsin. Sizə ürəyinizcə olsun ki, övlad sahibi olasınız. Heç vaxt gözünüz başqasının övladında qalmasın. Amma Allah sizə özü bilir nə məsləhətdir. Övladı olmuyor, dünyaya səs salan insanlar siyasında olasınız. Əgər övlad qismət olmursa, onu dərd eləməyəsən. Üzeyir Həcibəyov bu dəqiqə bütün dünyaya səs salmış insandır. Arxasında övlad yoxdur. Hamımız özümüzü Üzeyir Həcibəyovun övladı kimi hiss edirik. Onun əsərləri ilə yaşaya-yaşaya. Yəni, xırdalığın içində xoşbəxt olmağın o açarını tapmaq lazımdır ki, özünü necə xoşbəxt hesab edərsən. Başqasına gəlmiş böyük bir gül dəstəsinə baxıb heç ürəni kövrətmə. Elə o kolun dibindən götürdüyün bir bənövşə ki var, o bənövşəni yaradan Allahına şükürlər edir ki, nə gözəl yaratmışsan sən bunu. Onunla ünsiyyətə gitsən, o sənin gözündə üstünə də biraz da, nə bilim, ətir verən şeylər qondurulmuş buketin əvəzinə o sənə böyük dəyər verir. Dəyəri, gərək bacarasan tapmağı və ondan bəhrələnməyi. Bunu versin qızlarımıza. Mən Qarabağ alınanda ilk dəfə o 44 günlük müharibədə hər günümün yazısı var. Hər günümün şəkli var özümün qəlbində. Amma məni ən çox arada gedib də gəlmişəm, Şuşasına, Laçına, bunlara getmişəm. Amma həmişə nəyəcək, ilahi. Oradakı qarın altında qaldılar, oradakı tankın altında qaldılar, oradakı məhv oldular, o dağların daşlarının arasındakı məhv oldular. O ruhların
ayağımı ora necə qoyum ki, oruqlar bizi bağışlayacaqdı. Bizlik deyildi, ha. Biz ora gedə bilmirdik. Yani. Amma mən ayağımı ora necə qoyum. Ona görə bilirsin ki, siz, mən sizi yerdə təsəvvür edə bilmirəm. Yoxsa ayağımı qoya bilmərəm. Elə bilirəm, hamınız göydəsiz. Oradan birdən yağış olub tökülürsünüz. Oradan birdən qar olub tökülürsünüz. Çünki ən uca yer oradır. Çünki buradan yaranırıq. Ayağımız bura, başımız ora. Ona görə də o anaların çəkdiyi dağları dünyada heç bir ana çəkməsin. Kimliyindən asılı olmayaraq, hansı dinin sahibi asılı olmandan asılı olmayaraq, o yaralar bir də olmasın. O yaralar sağalsın, o yaralar bağlansın. Dünya heç olmasa bu açarını itiribdir. Dünya heç olmasa öz məhvərində dayanmaq üçün insanlar özünə gəlsin, insanlar mehribançılığa gəlsin, insanlar əl tutmağa gəlsin, insanlar bir-birinə dayaq olmağa gəlsin. Mən öz sənətimdə insana dayaq olmanın o qədər çalarlarından keçmişəm oğlum. Ona görə də təbliğatım da, təşviqatım da həmişə belədir ki, yanında bir şey sağlar. Hər şey eləyə bilərsən, insan yarada bilməzsən, canlı yarada bilməzsən. Ona görə də sənə Allah bu sənəti verirsə, onun dəyərini bil, onunla insanlara köməyin dəysin. Bu bayramın arxasınca Novruz bayramı gəlir. Ən çox sevdiyimiz bayram. Hamınızı təbrik edirəm o bayram münasibətilə. Həmişə deyirəm ki, alnımız açıq olsun, qürurumuz yerində olsun. Qalib ölkənin vətəndaşları kimi yaşayaq və yaşamağa Allah bizə imkan versin. O bəzi maniyələr, zadlar qarşımızdan uzaqlaşsın inşallah. Bir-birimizə dayaq olar. Özümüzü hamıdan çox istəyək. Biz bilək ki, biz kimi, bizim xalqımız qədər, mentaliteti qüvvətli ikinci bir xalq, fikrimizə gətirməyək. Bax, bu cür yaşayaq, bu cür müsbət deyir, motivasiya deyir, müsbət qaynaqlanaq, müsbət işlər görək.